Salam hörmətli izləyicilər, xoş gördük sizləri Sahlənin Mətbəxi kanalında. Əziz izləyicilər, bugün biz çox gözəl bir pomidor yumurta hazırlayacağıq. Yəni çoxlarının sevdiyi yay mövsümünün ləziz yeməyi olan pomidor yumurtanı hazırlayacağıq. Bunun üçün bizə nələr lazımdır? Pomidor, yumurta, bizdə kənd yumurtası, sizdə yoxdursa, belə deyim, mağaza yumurtası edə bilərsiniz. Ancaq onu qeyd edim ki, mağaza yumurtası nə bilim mən yeyə bilmirəm və pomidor yumurtada da elə yaxşı çıxmır da, yəni onu yemək. Ondan sonra yağ və duz göz zövqə görə. İndi ilk öncə əziz izləyicilər götürürük pomidorumuzu. Qabığını soyub xırda-xırda da doğraya bilərsiniz əziz izləyicilər. Biz çox vaxtı bax belə sürkəcdən keçirdirik. Bax beləcə pomidorumuzu. Belə eləyəndə həm xırda-xırda olur, həm də yaxşı olur. Beləcə keçirdirik. Həm qabığı görürsünüz, bax əziz-əziz qalır, həm də ki içi gedir elə bir. Beləcə edirik. Deməli əziz izləyicilər, baxın gördüyünüz kimi belə elədikdən sonra belə gördünüz suyu çıxdı və bunu tavamıza əlavə edib və belə deyərdim pişiririk. Deməli əziz izləyicilər, gördüyünüz kimi tavamızı belə qoyuruq və pomidorumuzu bax beləcə tökürük. Görürsünüz bax belə. Bunu siz xırda-xırda da doğraya bilərdiniz əziz izləyicilər, belə də. Amma belə daha yaxşı olur da, yəni sürkəcdən keçəndə belə deyək, daha yaxşı olur. İndi biraz gözləyirik bunun pişməyini. Beləcə qarışdırırıq biraz və suyunun çəkilməyini gözləyirik. Deməli əziz izləyicilər, gördüyünüz kimi bax belə suyu çəkildi. Biz biraz sulu xoşlayırıq da belə. Siz əgər istəyirsinizsə tam suyunu çəkə bilərsiniz. Və yağımızı əlavə edirik. Yağımızı əlavə etdikdən sonra duz zövqə görə vururuq. Və qarışdırırıq ki, belə deyək, yağı ərisin. Yağı əriyəndən sonra isə deməli yumurtamızı vuracağıq. Görün necə gözəl çıxır. Deməli əziz izləyicilər, yağımız belə deyək ərdikdən sonra yumurtalarımızı vururuq. İstəsəz yumurtanı ayrı yerdə vurub, yəni boş qabda zətdə belə deyək çala da bilərsiniz. Yəni qarışdırıb sonra üzərinə tökə bilərsiniz. Beləcə qarışdırırıq ki, pişsin. Bax belə əziz izləyicilər, gördüyünüz kimi artıq pomidor yumurtamız hazır oldu. Beləcə hazırlayıb nuş edə bilərsiniz. Bu qədər, hər kəsə təşəkkürlər. Kanalımıza abunə olun, videolarımıza da like qoyun. Sağ olun, salamat qalın.